Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Allah Teala əmr eləyir ki, kim Peyğəmbərin qulağına pıçıltı ilə söz desə, haramdır. Əvvəl geçsin, sədəqə versin, sonra gəlsin pıçıltı ilə sözdür. Belə bir əmr verir Allah. Bir müddət bu qanun qalır. Niyə? Təhlil eləyəndə. O vaxt bu əmr, bu ayə o vaxt gəlmişdi ki, artıq Peyğəmbər Məkkəni fəth eləmişdi, Peyğəmbərin şöhrəti, şanı hər yenə ucalmışdı. Tanınmış bir adam idi, ham ona ehtiram eləyirdi. Bir vaxt onu incidənlər hindi əziz olmuşdular bunu ilə. Və tanınmış adam olduğuna görə, tanınmış adam olduğuna görə hər yerdə onun yanında gezirdilər. Cəmaat arasında olanda tez-tez əyilib qulağına söz dedilər. Güya bunlar çox səmimidirlər, ətrafı özlərini göstərirdilər, publiki eşidirdilər. Belə-belə şeylərlə Peyğəmbərimizi incidirdilər. Və qırağdan da baxan bəzi adamlar elə bilirlər ki, bunlar doğrudan da bəlkə dostlar, bunlar bu qədər səmimidirlər. Var axı insanlarda belə bir şey olan ki, tanınmış bir adam, məşhur bir adam, imkanlı bir adam və s. də belə adamlara həmişə yan verirlər özlərini onun yanında, yəni özlərini belə səmimi aparırlar filan. Allah-u Teala əmr edir ki, kim Peyğəmbərin qulağına söz demişdir, geçsin əvvəl sədaqa versin, sonra gəlsin qulağına söz desin. Bu qulağa söz demək də bir səmimiyyət əlamətidir. Heç kəs eləmədi Əli Əleyhissalamdan başa. Bir müddət bu belə yetdi, Allah Teala bu qanunu götürdü. Dedim, mən sizə sizin özünüzü tanıtmaq istəyirəm ki, biləcəksiniz kimsiz. Yəni, Allah Teala bu hökmləri ki verir, bu şəriət hökmləridir. İndi qiblə bir müddət belə oldu, sonra belə oldu. Güya qiblə belə olsa nə olacaq və yaxud elə olsa nə olacaq, məsələ Allaha itaat eləməkdən gedir. Allahın əmrlərinə tabi olmaqdan gedir. Biri elə deyir, biri belə deyir, həm də Allah Teala bu ilə insanları imtihan edir. İnsan var ki, ibadət növü, bir namazmı, orucmı, bunun elə bir halına çevrilib ki, o ibadətin özünü bütləşdirib özü üçün. İnsanlar, məsəl üçün, Ramazan ayının axırında biri deyir, ay görsəndi, biri deyir, görsənmədi. Bu ixtilafda insanlar necə agresiv olurlar? Bu nə dindir, mən tutacaqam. Tutanda görə nə olur, məsəl üçün. Gedin ki, mən şikayət eləyir, mən tuturam. Biri deyir ki, yox, hamı bayram eləyir, mən bayram eləyəcəm. Bu ilə insanı içini üzə çıxartır, özünü özünə tanıtdırır. Niyə öldürürsən özünü? Müştəydin deyir, tut. Müştəydin deyir, yiyi. Nə var axı bu? Qiyamət günündə Allah'a deyəcəksən, belə dedi, mən də belə dedim. Məsələn, bundan rahat yolu yoxdur. Filan kəs demişdi qiyamət günündə, deyirsən ki, mənə filan kəs demişdi qonşumuz, adamın boğazından tırırlar ki, qonşu nədir? Hasan Peyğəmbər qonşunu sənə tapşırır ki, qonşu deyəndə yiyəsən. Filan kəs hacıdır, o deyib. Harada yazılıb ki, hacı nədirsə onu elə? Və s. və s. Sənin şəriətün o fətva verən kimdirsə, gedirsə ondan yapışan qiyamətdə də deyəcəksən ki, özünüz demişsiniz belə və s. Ən rahat yolu. Niyə görə agresiv olursan? Artıq ibadət sənin azartuva çevrilir. Azartmən ibadət eləyirsən. Müştəhiddən soruşurlar, ayətullahdan soruşurlar ki, bir məsciddə qiblə bu vaxta qədər belə bilinirdi. İndi müasir cihazlarla bilinir ki, 18 dərəcə, nə bilim 12 dərəcə, 13 dərəcə, 8 dərəcə fərqlidir, dəyişib. Ola bilsin o vaxt ki, texnika düz göstərməyib. İndi dəqiq texnika ilə dəyişib. Hansı əsaslı, hansı mühümdür? Müştəhiddər hamı deyir ki, müasir texnika ilə əldə olunan məsələ daha dəqiqdir. Aləm də gir bir-birinə. Mən bir ömür üzü bu yana namaz qılmışam. İndi açı qılmışam, düzdür namazlarım. İndi 2 dərəcə, 3 dərəcə, 5 dərəcə, 10 dərəcə bilinib ki, fərqlidir. Döyüş dərəcə ödə, yox, köhnü kişilə bəyən bilmirdi.
Bilirsiniz, bu məsələlərlə də hələ qabaq bu var idi. O biri tərəf deyirdi hər şeyi, görürsünüz, bizim qibləmizə üzümüzü tutmuşuz. Amma bizi bəyənmirsiniz. Yahudilər deyirdi. Hərdən adamın Peyğəmbərə ürəyə ağrıyır. Kəbəyə üzünü tutsa, bütpərəslər deyəcək ki, bizə üzü tutmuş. Qudsə tutsa özünü, onlar deyəcək ki, bizə tutmuş. Bu qurban olduğum da Allah, Taala. Elə eləyir ki, hələ onların da acığına, onların da acığına. Bak, orada tutduq onu sülüzümüzü, indi bak tuturuq bura. Məşriq də Allahındır, məğrib də Allahındır. Bir daha sual çıxıramı burada ortalığa. O sual bundan ibarətdir. Niyə insanın dörd cəhəti var da, cənub şimalı demir. Deyir, məşriq də Allahındır, məğrib də. Mən üçün maraqlıdır ki, o dördün də içində cənubla şimalın xətrinə deyil, onları niyə demir məsəl üçün. Amma məsələ burada budur ki, cəhətlər, cəhətlər iki şeylə bilinir. Cənubla şimalla bilinir, gün çıxan və gün batanla bilinir. Cənubu da, şimalı da təyin eləmək üçün nəyə əsas tutursan? Gün çıxan, gün batan, iki rəhə məsələ var. Ona görə məşriqlə məğrib deyir, cənubla şimalı qeyd eləmir. Gün çıxandan gün batana qədər hər tərəf Allahındır. Allah özü bilər, sənə deyə bir müddət ora qıl namazı, sonra bir müddət gəl bura qıl namazı. Sənin işin onun əmrinə itaat eləməkdir. Hə, onda bəzi adamlar burada cavab tapırlar. Olmaz ki, bu alimlər yığışsınlar, hamısı bir qərarı gəlsin. Hamımız bilək ki, bayramı Hasan eləyirik. Orca Hasan tuturuq, ya bu bunu bir dəfə yuyum, yoxsa iki dəfə yuyum, hərə bir söz deyir, bu belə deyil. Bu belə ola bilərdi. Qədrini bilsəkdir sözcətlər. 11-in öldürmüşsünüz, doluq 12-sini çəkib qeybə. İndi də bu formada bitər, özünüzü yola verin. Ta ki gələnəcən. Güya gələndən sonra əmirlərinə itaat olunacaq. O da gələcək, bu neçə illərdə öyrəşdiyin şey deyəcək ki, belə də ölmüş, belə idi. Əgər doğrudan da sənə elədiyin ibadəti özvə büt kimi qərar vermişsən, onun azarkeşi olmuşsan, azarta çevirmişsən özünsün onu, onda leymam zamanla da mübahisə edəcəksən ki, ki, bu vaxta canlı ben daha nə oldu dahi bu? Biz indi gözləyirdiksən, gəlib biz deyərsən. Belə olur da, və Peyğəmbərə də belə deyirdilər, özü qudsə qılırdı, görürsünüz, bizə qılır. Bizim Peyğəmbərlərimiz həq Peyğəmbərlərdir, onlar düz deyiblər, bax bizə qılır. Çünki onlar arxain edirlər ki, 120.999 Peyğəmbər özü bu yana qılıbsa, bunların nəzərində Allah bunu heç vaxt dəyişməz. Bu da bizim əlimizdə dəstavuzdur ki, biz bu şeydən istifadə edəcək, onlara deyəcək ki, biz düzük. Qurban olduğunda gəldi, hicrətin üstündən 2 il keçdi, keçmədi hicrətdən sonra. Qibləni dəyişdi. Qibləni dəyişdi, artıq bunların o işdən əlləri üzüldü. Nadan insan, cahil insan bir şeydən əli üzülərsə, Nəyər? Bir şeydən əli üzülən adam başlayacaq başqa şeydən bəhanə tutmaq. Bu belə deyək. Bizə tərəf qılırsınız, bu bəhanə idi planında. İndi ki qiblə dəyişdi, tamam başqa formada. Artıq. Qabaq cəhd eləyirdilər, bilirsiniz kimləri azdırmağa. O yahudilər ki, İslamı qəbul eləmək istəyirdi. O xristiyanlar ki, İslamı qəbul eləmək istəyirdi. Onların qabağını alırlar. Hindi artıq bundan istifadə eləyib, ona görə Allah təala onlara səfehdir. Bundan istifadə eləyib, müminlərin, müsəlmanların özlərini aldatmaq istəyirlər. O çaşqınlığa salmaq istəyirlər. Belə sürüşkən din ola, gah bura, gah ora, bu nəriyə eləyirsiniz? Bir yerə üzrünüzü söyürün, biz də bilək ki, nəyə inanırsınız da? Nə oldu, nöş döndünüz? Ama məsələ budur. Səhv eləyirsən,
bir cür təpki göstərirlər bəzi səfeh insanlar. Üzr istəyirsən, bir cür təpki göstərirlər. Səhvə də aqressiv yanaşırlar, üzrə də aqressiv yanaşırlar. Sola addım atırsan, bir cür səhvsən, sağa addım atırsan, bir cür səhv çıxartırlar. Bu səfeh insanların işi gücü ancaq başqa insanlarda səhv axtarmaqdır. Amma bu şərtlə kimə dişi batırsa ona. Dişi batmayan adama heç belə laf lazım olar əlindən öpərlər. O adamdan ki bilirlər ziyan gəlməyəcək, o adam gedib müəyyən adiyyatı üzrə orqanlara şikayet eləməyəcək, onun ölüsünü də sürüyərlər. Adam da var ki, telefonunda biri basıb saxlayırsan 102-yə gedir, hazırdır. Ona hekim deyər ki, gözün üstündə qaşın var. Ona heç kim etsə deməyəcək. Qorxarlar ondan, çəkinərlər. Ya bir ad tapıb qoyarlar. Amma o adam ki, üzü yola deyil, yola verər, razılaşar, ya istər üzrü, onun üzründən bir səhv tutarlar, xətasından bir səhv tutarlar.